Salam, əziz və hörmətli dostlar, hər vaxtınız xeyir, mən Gülbəniz Arif qızı Amerikanın Kaliforniya ştatından sizə növbəti videomu hazırlayıram. Bilirsiniz ki, zaman zaman mən Respublikanın tanınmış bəstəkar və müğənnisi Tamella xanım Məmmədzadə haqqında bir çox videolar paylaşmışam. Təbii ki, mənim arxivimdə Tamella xanım haqqında çoxlu məlumatlar, video materiallar və şəkillər var. Tamella xanım mənim ən yaxın dostlarımdan biri olub, çox dəyər verdiyim bir xanım olub. Və çox təəssüf eləyirəm ki, Tamella xanımın inandığı, sədaqətli olduğu insanların heç biri onun ölümündən sonra onu yad etmədi. Amma mən bir insan kimi onun xatirəsini həmişə yad edərək Tamella xanım haqqında zaman zaman videolarını paylaşıram. Bu günləri isə sizə Tamella xanımın heç yerdə görmədiyiniz şəkillərindən ibarət fotosesiyanı təqdim edəcəyim. Ona görə ki, Tamella xanım bu millətin övladı idi, gözəl bəstəkar idi, çox ziyalı bir xanım idi, çox acınacaqlı bir taleyi var idi və bu acınacaqlı taleyin içərisində ağlamağı, gülməyi bacaran bir qadın idi. Və illər keçsə də mənim ona olan sədaqətim və mənə növbəti videoları hazırlamaq məsuliyyətini verdi. Deyirəm, bu şəkilləri siz heç yerdə görməmişsiniz. İlk dəfə mənim videolarımda görəcəksiniz. Çünki bunlar hamısı Tamella xanımın şəxsi arxivindəndir. Və onu mən sizə paylaşmağı özümə borc bildim. Buyurun, Tamella xanım haqqında olan fotoğraflara baxın. Təşəkkür edirəm. Ətirli bağçaya çeli çəmənə çiçəkli bulağa sən mənimlə gel. Ətirli bağçaya çeli çəmənə mənimlə gel. Haranı bəyənim
mazasız.